Bu gün həm də qardaş, dost, müttəfiq olan Türkiyənin lideri, prezident Recep Tayyip Erdoğan'ın doğum günüdür. Özü də 70 illik yubiley yaşıdır. Türk və İslam aləmində böyük sevgi ilə qarşılanan bu şəxsiyyətə məhəbbət Gəncədə də yaşayıb-yaradan Avtandil Məlikovun əl işində öz əksini tapıb. Erdoğan'a sevgisini nümayiş etdirən Avtandil müəllim onun belə desək heykelini də uçaltdı, amma özünə məxsus şəkildə kibrit dənələrindən Türk siyasetümüzün prezidenti Sayın Erdoğan zanaqlarına olan sevgidən gəlir irəli gəlir bu. Yəni bu insanın əməllərinə baxıb bu işi görmüşəm. Ona qarşı olan sevgidən gələn əsərdir bu. Avtandir Məlikov Türkiyə prezidenti Rəcəp Tayip Ərdoğanın 70 illiyinə ithaf etdiyi maketin üzərində düz beş ilə yaxın çalışıb. 500 min ədəd cibri dənəsi, 1100 sıxılmış kardon, 170 kq yapışqanlı maddə sonda 3 metr 20 santimetr hündürlüyü olan maketin yaranmasında istifadə edilib. Ayaq üstə dayanmış vəziyyətdə yaradılan əl işi pastamentdən də ibarətdir. Altı bucaqlı olan hissə Türk dövlətlərinin birliyini xarakterizə edir. Müxtəlif atribut lar, xəritələr, deyilən kələmlər cibri dənəsi ilə işlənilib. Avtandil Məlikovun ən böyük arzusu bu sənət işini Türkün böyük oğluna hədiyyə etməkdir. Fakt 20-ci il Vətən müharibəsində bunu bütün xalqımız, millətimiz gördü ki, Türk dövləti, Türk prezidenti bizim arxamızda durdu, yanımızda durdu düşmənlarımıza qarşı. Bu kişiyə yəni budur da azdır ki, ona hədiyyə olaraq məsələn bu günləri onun 70 illiyi idi onu hədiyyə üçün hazırlamışam mən. Onu dövlətimizin adından Türk dövlətinə hədiyyə təddiq kimi hazırlamışam. Allah qismət eləsin, təqdim eləyə. Təxminən 20 ilə yaxındır ki, kibrit dənəsindən maketlər yığan Avdandır Məlikov bu illər ərzində xalqımızın böyük şairlərinin, qəhrəmanlarının, eləcə də böyük siyasətçilərinin maketlərini yaradıb. Ərsəyə gətirdiyi həmin əsərlər isə hazırda muzeylərdə qorunur. 2011-ci ildə Nizamə Gənzəvinin 870 illiyinə hazırladım. O da Arza 3 metr Nizam adınımuzeydədir. Bakıda Cavadxandə at belində o da yenə Nizam adınımuzeydədir. O liderdir. Hörmətli cənab prezidentimizin bareliefdə bayrağın üstündə 2 metr hündürlüklü, 2 metr yarım uzunluğunda bayraqdadır. O da İstiqlal Müзейi var ordadır. Yəni bunlar hədiyyə eləmişəm hər onun. Ondan başqa əl işlərim çoxdur. İndiə kimi 50-dən artıq sənət əsəri yaradan Avtandil Məlikov ixtisaslı həkimdir. Ancaq incə sənətə olan sevgisi onu bu sahəyə gətirib. Böyük səbr və zəhmətlə ərsəyə gətirdiyi əsərlərinin hamısı onun üçün əzizdir. Onun Qarabağ-a aid hazırlayacağı əsər də planda var. Hansı ki, o da hədiyyə olaraq muzeyə veriləcək. Özü də Qarabağda Elnur Vahidovlo, Elçin Rəhimovlo, Cəncə